وذكر فإن الذكرى تنفع Bu əvvəl də var idi, indi də var və yenə də get-get davam edəcək. Hamısı şeytanın vəsvəsələrindən, şeytanın hilələrindəndir, həmçinin iman zəifliyindəndir. Başqa, bu elm nurdur. Kim istəyirsə ki, yolu nurlu olsun, həm bu dünyada, həm də qiyamət günü mütləq bu elmdən yapışmalıdır. Mütləq bu elmdən yapışıb, sonra da ona əməl etməklə özünə nur qazana bilər. Təbii ki, elmdən insanın kənar düşməsi, nəfsinə uyması ilə, dünyaya uyması ilə, şeytanın ardınca getməsi ilə baş verir. Və təbii ki, şeytan istəmir ki, insan öyrənsin. Elmini azdırmaq çətindir. Elmsiz, səhrada qurdun qarşısında qalmış quzu kimidir, tənha quzu kimidir. Şeytan rahat-rahat onu parçalaya bilir. Ona görə hər bir şeyin əvvəlində elm durur, bilin. Necə ki, İmam Buxari rəhməhullah öz səhih əsərində bir başlığı belə adlandırıb. Elm sözdən və əməldən öncədir. Və elmin də fərz olanı var və nafilə olanı var. Fərz əməllər yerinə yetirmək üçün də elmli olmalıdır. İstənilən bir şeyi etmək istəyirsənsə, mütləq o barədə sənin elmin olmalıdır. Və təbii ki, biz elm deyəndə qəsd olunan burada şəri elmlərdir. Mütləq sənin şəri elmin olmalıdır. Nə qədər onu artırsan, özün ona daha ehtiyaclı olduğunu biləcəksən. Nə qədər onu artırsan, Allah üçün imanın və təqvan artacaq. Nə qədər onu artırsan, Allah Allah səni ucaldacaq. Nə qədər onu artırsan, həm özvə, həm ətrafa xeyri verəcəksən, nur saça biləcəksən. Nə qədər elmdən uzaq düşsən, daha tez şeytana yem olacaqsən. Nə qədər elmdən uzaq düşsən, salih əməllərin yavaş-yavaş azalacaq. Nə qədər elmdən uzaq düşsən, imanın təqvan zəifləyəcək. Allah Təala Quranda buyurur ki, Allah iman gətirənləri və xüsusən onların içindən elm sahiblərini ucaldır. Elm öyrənmək həm dünya ucalığı, həm ahirət ucalığıdır. Elm öyrənmək cənnətə girməyin ən asan yollarındandır. Nəinki elmi öyrənmək, onun üçün hələ ilk öncə niyyət etməklə ona başlamaq, yəni niyyət etmək artıq sənə əcirlər, savablardır. Və elm öyrənib öyrədən özündən sonraya sədaqatun cəriyə bağlanmaz kitab qoyur. Adəm övladı öləndə onun bütün əməl dəftəri bağlanır yalnız üç şeydən başqa. Onlardan biri də kimdir? Özündən sonra elm qoyub gedən. Ona görə və heç kəs özünə geç saymasın. Və yaxud da heç kəs özünü aşağılamasın ki, mən bacarmaram, mənlik deyil. Və yaxud deməsin ki, artıq mənim yaşım 30, 40, 50, 60 olmuşam, mümkün deyil. Belə heç kəs saymayın, yox. Çalış, dəmir işlədikcə pası gelir. Çalış, Allah Təala sənə qapılar açar. Allah üçün çalış, birinci niyyətinə görə, ikinci nail olduğuna görə əcrin savabın olacaq. Bəlkə də ola bilsin ki, elə bir qapılar açılsın ki, sənin üçün elə bir nailiyyətlərin olsun ki, heç vaxt haqqını düşünə bilməyəsən. Və olub bəzən də ki, İslam tarixində böyüklər, alimlər, elm əhli
və yaxud da qarilər yaşlı vaxtı başlayıblar elm almağa və yaxud da Quranı öyrənməyə. Ona görə heç vaxt geç sayma. Bu gündən, bu andan çalış ki, bacardığın qədər o yoldan tutunasan. Təbii ki, hər kəs bacarmaz. Kiminin işi, gücü, ailəsi, lakin bacardığın qədər sərf elə. Nə qədər bacarırsan, onun üçün ayrıl. Əgər tam bacara bilmirsənsə, heç olmasa övladları var. Növbəti gənc nəsli onun üçün ayır. Onlar üçün şərait yarad. Həm onları yönətməklə, düzgün tərbiyələ, həm onların maddi dəstəyini durmaqla ki, ondan da sənə, o əcirlərdən də sənə pay düşəcək. Məncə artıq gecdir, o qədər Sübhan Allah bir həmdir. Əşhədü əzələn, əsaqda biləyək. Allah sizə də razı olsun, qədüşlər. Bir də qardaşlar, nəsib ilə özü, dərs olanda görsən ki, gəlmirlər və yaxud da soruşlar ki, hansı tələbədir? O, yox, o tələb olanda mədiyəsən gələrəm və yaxud da belə qardaşlar nəsib edər, düzək gəlmək istəmirlər. Bu naqist idi. Bu, deyərdim ki, Allahın məhrum etdiyi insanlardır. Bunu deyən və ya fikirləşən və ya ortaya atan. Çünki indi vəsaitlər çoxalıb deyə, internet misal üçün, deyə, hazır, baxmışam işinin dalınca, axşam yükləyəcəklər, baxacam da deyə. Məhrumdur. Çünki sən axşam baxacaqsan, o elmi alsan da, danışanlara eşitsən də. Bilmirsən, bəlkə deyirəm, həmən də ümid edirəm ki, Allahdan, Allah da alıb bu məclisi, o məclislərdən etsin ki, mələklər qanadı altına alır və Allahdan buradakılar üçün bağışlanmaq istəyir və Allah da onları bağışlayır. Allahın bizim məclisimiz o məclislərdən et. Birdən olsa, birdən olsa, sən evdə baxmaqla alınmayacaqsan Allah. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi var, o halqa ki, o yerdə ki, Allah zikr olunur. Biz də gəlmişik Allahı zikr etməyə. Yəni, sən hətta orada yəni, gəlib hədislərini eşitmişsiniz, məşhur hədisdir. Heç biri otumur orada, yəni otumaq niyyətindən ki, gəlməyib. Keçirmiş. Keçirmiş oradan. Bağışdır onu Allahdan. Mələklərin duasına duş gəlib. Mələklərin duasına duş gəlib. Sənin duan hara, mələklərin duası hara. Mələklər dua edir Allaha, yalvarır. Allahım, burada oturanları bağışlar. Sən də buradasan. Ona görə, bax, bu fəzilətdə hətta o bir dəfə hansısa dərslərdə də qeyd etmişəm aslında. Biz bu hadisədir, yəni biz yuxu ilə və ya hadisələrlə əhkam nəsə düzəltmirik. Lakin ümumi belə ibrət kimi danışıram, yəni ola bilsin Allah yəni, faydalı etsin. Yenə deyirəm, biz əhl-i sünnə, biz deyəni əhl-i sünnə, yuxularla və s. bu hadisələrlə nəsə düzəltmirik. Əhkam zadı ki, düzəltmirik. Yəni, nəsə çıxartmırıq ki, yəni budur, yox. Sadəcə olaraq, neşəklərdən biri danışır ki, bir dəfə mən deyir, dərsi verəndə mən ümumi ləfs danışıram, yəni, çünki çoxdan eşitmişəm, düzü şeyxin özündən eşitmişəm, lakin neçə illərdə eşitmişəm, ümumi mənə danışıram. Belə olur ki, şeyx deyib, hər dəfə dərsə başlayanda bir tələbə çıxırdı deyib. Hər dəfə başlayanda bu ayrılırdı, dərsdən çıxırdı, uzaqlaşırdı. Belə oldu ki, bir dəfə soruşdum deyib, səbəb deyib, təxminən, yəni dərs vaxtı oturmaq alınmırdı. Nəsə işinlə üst-üstə olurdu, nəsə elə olurdu ki, namazdan sonra dərsə otura bilmirdi, gedirdi işinə. Başıq da deyir ki, yəni Allah yəni, kömək olsun və s. otur sən. Allah da sənin işləri asanlaşdırır və s. Şimdi bu oturur, cavan oğlan olur. Və neçə gündən sonra baxırlar, o cavan oğlan ölür. Məsələn, xəstə olur, Allah hələm ölür. Şeyxə gəlib çatdırırlar ki, öldü. Həmin o sən var idi, hansı ki, dərsdə oturmurdu və sən çağırdın ki, otur, öldü. Və şeyx bunu yuxusunda görür, oğlanı. Və soruşur ki, bundan görür, soruşur ki, bundan, yəni Allah da Allah səninlə neynədi? Deyir, mən bağışladım. Deyir, hansı mənlə görə? Deyir, bir dəvə sənin dərsində oturdum ona görə. Məclis, həmin o elm məclisi oturdum, Allah da Allah bağışladı. Yəni bu, yəni hədisə uyğundur əslində. Yəni yuxudur, şeyxin özü danışır. Olan hadisəni. Şeyxin özü sağdır bu sağ şeyx. Müasir alimlərdəndir ki, böyük alimlərdəndir. Yəni, əl-mühim odur ki, yəni, hitim istədim odur ki, yəni, belə birdən olsa, həm də o meçidə gələn, dərsə gələn adam var, ha, onun evdən çıxıb hazırlaşması
niyyət eləməsi, gəlməsi, oturması, səbir, təmkin istəyir, yəni cuhd istəyir. O görsədir, yoxdur səndə bu. Cuhd bir səndə, qardaşlar, cəsarət, çalışmaq istəyir. Yoxdur səndə, səbdə alınmadın. Sən halva istəyirsən. Oturasan evdə, yandırasan, elə sayıcalı yanda olsun. Bu belə, subhanallah. Bu, bununla qazanılan elm hara? O elmin bərəkətindən gəlir söhbət. Gəlib burada məclisdə birbaşa eşitməklə və məclisin bərəkəti ilə apardığın elm hara? Ola bilsin ki, o səhərisi gün yadından çıxsın, ola bilsin ki, bu məclis birbaşa eşitdiyi məclisin bərəkətinə görə o elm sənin illərdən eşitdiklərin yanından alsın. Aydındır, yəni bərəkət o mənimdir. Yəni, mən nəsiyyət edirəm ki, ilk növbədə özümə və sonra hər birizə ki, harada kimliyindən asılı olmayaraq, o mənada ki, mərufdur, yəni kimliyindən asılı olmaq mənə yoxdur, misal, bir səfəhim deyək, təhsil misal, cəbə oturasın, o dərsində yox. Məruf, yəni tanınmış, etibarlı. Tanınmış, ehtiyacı var, yəni tanınmış hayat aydındır da, bir qırat yazı cəbə oturmuşsa sanki orada. Yəni, tanıyıram ki, bu mərufdur, bu sələfidir, bu etibarlıdır, Allah Teala bunun dəvətən bərəkət verib. Yəni, problem yoxdur, sələfidir, danışdıq haqdır, fayda verir. Harada olmaq, nasıl olmayar da xeyr, eşitsən, ilk növbədə niyyət elə, ki, gedəsən, ikinci növbədə cəhd elə, ki, gedəsən. Hə, alınmasa da, heç olmasa Allah da Allah niyyəti və cəhdə görə savabını yazsın. Bu qədər qədər, saxlayaq. Allah Teala işli faydalardan etsin. Çox sağ olun. Və sallallahu aleyhi nəbiyyə Muhammed və alə alihi və sahbihi əcməin.